Ermən tərəfin işğaldan azad edilmiş Hadrut ətrafında törətdiyi terror əməllərindən sonra Azərbaycan ordusu keçmişdə eyni adlı rayonun inzibati ərazisinə daxil olmuş, hazırda isə Xocavəndin tərkibində olan köhnə tağlar və Çaylaqqala kəndlərini separatçılardan təmizləyir. Çaylaqqaladakı qanunsuz erməni administrasiyasının rəhbəri Aleksandr Avenesyan axşam saatlarında Kafkaski Uz ilə bildirib ki, Azərbaycan ordusu artıq köhnə tağlar kəndini nəzarətə götürüb. Avanesyanın sözlərinə görə Rusiya sülh məramları öz postlarındadır və baş verənlərə müdaxilə etmir, lakin bəzi erməni mənbələri sülh məramlarının Çaylaqqala kəndinə daxil olduğunu bildirir. Sosial şəbəkələrdə isə bir qrup erməninin Rus sülh məramlarının Xan kəndində yerləşən binası önünə toplaşaraq etiraz aksiyası keçirməsi ilə bağlı görüntülər yayılıb. Bu dəqiqələrdə Paşinyan təcili iclas keçirir. Ermənistan Armlur Am saytı bu barədə məlumat yayıb. Sayt qeyd edib ki, iclasda Hadrut bölgəsindəki vəziyyət müzakirə olunur. Eyni zamanda Telegram kanallarında İrəvanın mərkəzində zirehli texnikanın toplanmasının görüntüsü də yayılıbdır. Ermənistan Müdafiə Nazirliyində bir nömrəli hazırlıq elan olunması barədə də Ermənistan kütlə informasiya vasitələri məlumat yayır. Qeyd olunur ki, Nazirliyin bütün əməkdaşları təcili olaraq iş yerlərinə çağrılıblar. Prezident İlham Əliyev dekabrın 12-sində Minsk qrupunun həmsədrlərini qəbul edərkən erməni ordusunun qalaqlarının terror xarakterli təxribatlar törətdiyini bildirir və sərt şəkildə xəbərdarlıq edərək belə cəhdlərin davam edəcəyi təqdirdə Ermənistan ordusunun tamamilə darmadağın ediləcəyini deyib. Baş verən hadisələri şərh edən AK Partiya sədrinin birinci müavini politoloq Əhəd Məmmədli bildirib ki, Xocavənddə baş verən hadisə yeni bir müharibənin məşqləri də ola bilər. Stat. Düşünmürəm ki, Ermənistan indiki halda müharibəyə başlasın, bu onlara sərf etməz. Baş verən məlum hadisə Azərbaycanın ermənilərə bir xəbərdarlığı idi ki, əsgərlərimizə yenidən hücum edilərsə dərhal cavab alacaqsınız və bu cavab indikindən daha böyük miqyaslı ola bilər. Düşünürəm ki, ermənilər bununla da lazımlı mesajı aldılar. Düzdür, erməni diversiyalarından sortalamamışıq. Lakin Azərbaycan bu vəziyyətdən istifadə edib ərazi bütün ölkəyə təhlükə yaradan bütün halları aradan qaldırmalıdır. Əgər ermənilər bu təxribatlara davam edərsə, müharibə yenidən başlayacaq deyə o bildirib.